Salam dəyərli izləyicilər, axşamınız xeyir olsun. Çəkib təqdim elədiyim kompleks Masazırın ən gözəl nömrə bir komplekslərindən biri. Prestijli Elit Kompleks Masazır Yeni Bakı yaşayış kompleksidir. Axşam həyatını çəkib sizə təqdim edirəm. Bilən müştərilərimiz, bilən alıcılarımız bilir bu necə gözəl kompleksdir. Gördüyünüz baxın kompleksin tam görünüşüdür. Park hissəsidir, geniş hissə. Yeni Bakı yaşayış kompleksi tam yaşayışlı binalardan ibarətdir. Qazlı, lifli, kupçalı binalardır. Yeni Bakı yaşayış kompleksində bütün infrastruktur, yaşayış obyektləri, iaşə hər biri mövcuddur. Yaxınlığında 4 nömrəli məktəb, kompleksin biraz uzaq məsafə demək olmaz. Hardasa təxminən 1 kilometr məsafədə 3 nömrəli məktəb yerləşir. Yaxınlığından şəhərə bütün nəqliyyat vasitələri marşrut 525 nömrəli marşrut düz Memar Əcəmi metrosunun çıxışını işləyir kompleksdən. Manatlıq taksilər işləyir 20 yanvar metrosuna. Tam əhatəsi yaşayışdır. Dövlət ipotekasına yararlı mənzillərdir. Bu kompleksdə satışa çıxan mənzillərin hər biri kupçalı mənzillərdir. Əşyalı və əşyasız şəkildə satıcılarımıza, müştərilərə təklif olunur. Yeni Bakı yaşayış kompleksi çox prestijli, çox keyfiyyətli tikilən bir binadır. Böyük həyət yanı əhatəsi var, sahəsi var, geniş həyəti var. Həyətində insanların, sakinlərin, bina sakinlərinin dincəlməsi üçün park var. Bax gördüyünüz bu geniş ərazi park hissədir. Binaların hamısının aşağısında obyektlər var, iaşə obyektləri mövcuddur. Tam yaşayışlı binalardır. Yeni Bakı yaşayış kompleksində mənzil almaq istəyən, mənzil satmaq istəyən şəxslər səhifəmdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. Satışa, mənzil almaq istəyən şəxslərə köməklik göstərə bilərik. Həqiqətən də Abşeron rayonu ərazisində ən gözəl, ən nümunəvi, ən gözəl elita kompleks sayılır. Yeni Bakı yaşayış kompleksi. Görürsüz, baxın dəyərli izləyicilər, binaların həqiqətən məsafəsinə baxın. Çox gözəl tikilibdir, məsafəli şəkildə tikilib. Gecə həyatıdır. Görürsüz, baxın nə gözəl. Bağça, qarşıda olan bağçadır. Baxın, belə geniş bir ərazidir. Kompleks çox gözəl bir kompleksdir, nümunəvi kompleksdir. Yaşayış üçün çox gözəl bir kompleksdir. Həqiqətən alıcılarımıza məsləhət görərik ki, bu kompleksdə mənzil alan adamlar heç vaxt uduzmaz. Baxın, çox gözəl bir kompleksdir. Geniş park hissədir. Çəkiliş elədik ki, baxasınız, dəyərləndirəsiniz. Yəni bu kompleksdə mənzil alan şəxs heç vaxt uduzmaz, həqiqətən də. Qazı var, lifti var, suyu, işığı, kupçası, 24 saat mühafizə, geniş park hissə, maşınların dayanması üçün ərazilər var, stadionu var, futbol meydançası var. İnsan yaşayışı üçün həyatda nə lazımdırsa bu kompleksdə cəmləşib. Binaların ən əsası məsafəsi var. Duz gölünün havasıdır. Dünyanın 8 müalicəvi gölündən biri olan Masazır Duz Gölü tam havası tutur buranı. Duz gölünün havası, müalicəvi hava. Həqiqətən də gözəl bir kompleksdir. Alıcılarımıza bu kompleksdə yəni məsləhət görərik mənzil almaq. Tam yaşayışdır. Sakit kompleksdir. Bu kompleksdə həqiqətən də 24 saat ərzində bu kompleksə baxsanız həyat sakit davam edir. İnsanlar geniş parkı, yaşayışı, insanlar burada çox rahat yaşayır. İnsanların, sakinlərin yaşayışı üçün hər cürə şərait qurulub dəyərli izləyicilər. Dedik çəkək sizlərə də təqdim eləyək axşam həyatını. Qeyd elədiyim kimi mənzil almaq istəyən, mənzil satmaq istəyən şəxslər qeyd olunan nömrələrimizlə əlaqə saxlaya bilərsiniz. Sağ olun, Allah amanında.